Salam əziz xanımlar, kanalıma xoş gəldiniz. Mən bu gün sizlər üçün evdə pitinin hazırlanma qaydasını paylaşacağam. Əziz xanımlar, əgər saxsı qablarınız varsa, pitini saxsı qabda hazırlamaq daha vacibdir. Ancaq əgər saxsı qabınız yoxdursa, evdə qazanda, mən bu cür bir qazan götürmüşəm. Bu cür bir qazanda evdə rahatlıqla bişirə bilərsiniz. İndi isə keçək pitimizin hazırlanma qaydasına. Bəli, əz xanımlar, mən stəkən yarım noxud götürmüşəm. Noxudumuz axşamdan isladılmış haldadır və bu gün də qaynatmışam. Baxın bu cür. Amma çalışın ki, axşamdan isladın ki, daha da şişsin noxudlarımız, dənəvər hala gəlsin. Və yarım kiloqram qoyun əti götürmüşəm. Qoyun ətimiz də quyruqlu və yağlı olmalıdır və 3 ədəd soğan götürmüşəm və duz, istiot və deferandan istifadə edəcəm. Əvvəlcə qazanımıza e, noxudlarımızı tökürük və soğanlarımızı iri şəkildə bölürük. Əvvəlcə ətimizi qazana tökürük. Baxın bu cür. İndi isə noxudlarımızı əlavə edirəm. xanımlar soğanlarımızı kırda doğramırıq. İri şəkildə 2-3 yerə bölürük və qazanımıza əlavə edirik. İndi isə duzumuzu, istiotumuzu, zəfəranımızı da əlavə edirik və vanxodda qazın üzərinə qoyuruq. Ərzaqların qədərini bilmək istəsəniz Videomun alt qismində paylaşmışam, baxıb görə bilərsiniz. Belə xanımlar, duzumu, istiotumu, zəfəranımı əlavə etdim. İndi isə su tökəcəm. Suyumuzu tam qazanımızın üzərinə çıxana qədər suyumuzu əlavə edirik. Gördəz xanımlar, artıq suyumuzu da əlavə etdim. İndi isə zəif odda Tam 3 saat bişməyini e, gözləyəcəyik. Belə xanımlar, artıq gördüyümüz kimi dütimiz qaynarə düşmüş vəziyyətdədir və odunu tamamilə azaldıram. Belə xanımlar, kənarda 4 ədəd e, kartof soydum və bu cür bir e, iri, iri şəkildə e, doğradım. Və pitim tam hazır olduqdan bir yarım saat əvvəl kartoflarımı əlavə edəcəm və bişirəcəm. Əz xanımlar, pitidə yəni kartof zövqə görədir. İstəməsəz tökməsiz, yəni yəni bizdə sevdiyimiz üçün, yəni kartoflu sevdiyimiz üçün mən pitiyə kartof əlavə edəcəm. Əgər yəni zövqə görədir. Sevməsəz tökməyə də bilərsiniz. Əslində məndə gördüyünüz kimi artıq pitimiz bişir. Və indi isə kartoflarını əlavə edib yenidən bişirirəm. Gördüyünüz kimi əziz xanımlar, titimiz çox dadlı və ləzzətli görünür. Baxın, artıq bişmək üzrədir. Artıq bişməyə az qalıb. Çox gözəl və ləzzətli qoxusu var, əziz xanımlar. Əl Əziz xanımlar, artıq bitimiz hazır oldu. Ümid edirəm ki, hər birinizin xoşuna gələcək. Gördüyünüz kimi də görünüşü də çox gözəl, qoxusu da çox ləzzətlidir, bişirməyə dəyər. Hələlik dostlar, sağ olun. Gələn videolarımızda görüşmək ümidi ilə videolarımı izləyin, kanalıma abunə olub bildirimləri də açmağı unutmayın. Əgər bu cür videoların gəlməyini istəsəsəz Videolarımı like edib bəyənin. Yorum qismində yorumları yazmağı unutmayın. Sağ olun, hələlik.